Buyur. Deyirəm qardaş, Hə. bunun aşağı yeri var. Nə? Aşağı yeri var bunun. Mən ora neçə yazmışam ki? 5 manat. 5 burada. 5 burada, 5 burada. Bildim də, deyirəm 5 manat aşağı yeri var. Yəni bu aşağıdır da elə. Yəni 5-dən aşağı neçə istəyirsən? Bildim, indi biz dədə babadan öyrənmişik ki, nə salanda qiymət öldürək. Ölüf də bu. Ölüf də bu. Ölüf də bu. Allah sağ. Hadi sən Allah məni peşman eləmə. Sən Allah məni peşman eləmə. Billəmə 5 manatdan od qiymətinədir, od qiymətinədir. Nə od qiymətinə adam? Bunlar. Ha sən də mənə od qoyma. Ay qardaş nə varsa? Ha, sən sən uşaqlar gözüm qalıb 11-dən mənə nə olar? Harada buksur qoşursan? Harada tutub aparsan? 5 manat 50 qəpik verəm, onu soyun vermə. Ağa mən verdim, mən nə geyinim? Arvad uşaq yanında mən nə geyinim? Var da şalvardan çox şalvar var. Atdan heç də geyinməmsən. Hə, bu